Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Əhaliyə qazla bağlı şad xəbər. Pulsuz olacaq gələn aydan etibarən yeni inşa olunan çox mərtəbəli yaşayış binalarına qaz sayğacları pulsuz quraşdırılacaq. Redaktorumuz xəbər verir ki, mətbuat azı məlumatına görə bu barədə Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev Facebook səhifəsində etdiyi canlı yayın zamanı məlumat verib. Ruslan Əliyevin sözlərinə görə artıq heç bir müsahibi vətəndaşdan qaz sayğacına görə ödəniş tələb edə bilməz. Qurumun rəsmisi bu cür binalardan ev alan vətəndaşları diqqətli olmağa və aldanmamağa çağırıb. Qeyd edək ki, bu vaxta kimi sahibləri sayğacları Azərqazdan satın alırdılar. Ruslan Əliyev deyib ki, bəzi MİK rəhbərləri də bundan sui-istifadə edərək 70-90 manatı aldıqları sayğac üçün mənzil sahiblərindən 10-15 dəfə çox məbləğ tələb edirdilər.